Prezident İlham Əliyevin sərəncamı və tapşırıqlarına əsasən ölkə əmniyyətli yolların inşası, mövcud olanlarının isə müasir səviyyəyə çatdırılması sayəsində mühüm layihələrin icrası ilə həm vətəndaşların rahat gediş-gəlişi təmin olunur, həm də ölkəmizin turizm potensialı daha da genişləndirilir. Bütün fəsillərdə aptal olan turizm növlərindən biri də dağ turizmidir. Dağ turizmini inkişaf etdirmək və insanların səmərəli istirahətini təmin etmək məqsədi ilə dövlət başçısının tapşırığı ilə bu istiqamətdə avtomobil yolları yenidən qurulub və qurulmaqda davam edir. Bu tapşırığın icrası ilə əlaqədar olaraq Respublika Əmniyyəti Gəncə-Kəlbəcər-Laçın avtomobil yolunun Gəncə-Göygöl-Maralgöl hissəsinin yenidən qurulması uğurla davam etdirilir. Gəncə-Kəlbəcər-Laçın avtomobil yolunun yenidən qurulması Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən iki mərhələ üzrə həyata keçirilir. Qeyd edək ki, Gəncə-Göygöl-Maralgöl yolu 60-cı illərdə salınıb. Avtomobil yolu uzun müddət əsaslı təmir olunmadan istismar olunduğundan yol əsası və yol geyimi deformasiya uğrayıb. Yolda çalalar və çökmələr əmələ gəlib. En və uzunluq profilləri pozulub, çiyinlər çöküb və atmosfer yağıntılarından yuyulub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında texnoloji arıcılar riayət olunmaqla aparılan bərpa işləri yol boyu birləşən yaşayış məntəqələrinin əhalisinin geriş-gəlişinin rahatlaşmasına gətirib çıxarmaqla yanaşı, yoldan istifadə edən xarici qonaqların və turistlərin də rahat şəkildə hərəkət etməsinə imkan yaratmaqla dağ turizminin inkişafına gətirib çıxaracaq. Bu isə öz növbəsində yol boyu yaşayan əhalinin maddi rifahının yüksəlməsi və müxtəlif yönlü səmərəli işlərin reallaşması deməkdir. Layihəyə uyğun olaraq köhnə asfalt beton örtüyü sökülür, digər ərazilərdə torpaq işləri görülür, yeni yol yatağı inşa olunur. Bunun ardınca yol əsası inşa ediləcək və yol 3 laydan ibarət asfalt betonla örtüləcək. Mövcud boruların bəzilərinin özü, bəzilərinin isə başlıqları yararsız olduğu üçün müxtəlif diametrli yeni metal və dəmir beton söhütürücü borular quraşdırılır. Bundan başqa 5 nöqtədə düzbucaqlı su keçidləri inşa olunacaq. 30 metr uzunluğunda bir mövcud körpü isə əsaslı şəkildə təmir ediləcək. İlham Əhmədov, Nazir Quliyev, Səs TV.